Her bir xalqın, her bir milletin kodu onun folklorunda, dastanlarında, nağıllarında əks olunur. Bu belədir və bütün araştırmalarda da əsas o götürülür. Hətta Azərbaycanda bununla bağlı neçə dissertasiyalar yazılıb, Azərbaycan xalqının yəni mifik təfəkkürünü belə araşdıranda qadın məsələsinin nə qədər önəmli olduğunu görürük. Bizim heç bir dastanımızda və heç bir nağılımızda qadınların hüquqlarının pozulması yoxdur. Amma biz nağıllarda yaşamırıq, biz real həyatda yaşayırıq. İstənilən istisnalar mümkündür bütün cəmiyyətlərdə. İstənilən istisnalar hətta bir nəsildən mümkündür. Bir nəsildə hamı eyni vaxtda alim və yaxud da istedadlı ola bilməz. Mütləq kimsə, belə deyək, başqa bir yönü seçən ola bilər, başqa səmtə gedən ola bilər. Yəni bu mümkündür, inkubator hücrəsi deyilik. Biz hər birimiz fərdik və fərdin də öz fərdi yanaşmaları var. Amma bütün bunlar, əgər biz hər hansısa bir məsələnin, qadın hüquqlarının pozulması məsələsinin böyük bir problem olduğunu görürüksə, bunu olduğu kimi adı ilə çağırıb demək lazımdır. Amma ümumiləşdirib və bunu manipulativ oyunlar üçün vasitəyə çevirmək, silaha çevirməklə biz əlimizdə olanı itirə bilərik. Biz hər şeyi öz adı ilə çağıranda, onda onun həlli yolu da asan olur və problemə də bu cür baxılır. Və burada qeyd olundu, bizdə ictimai qınaq bir qədər çox zəifdir və buna çox böyük ehtiyac var. Lazımsız yerədir ictimai. Qeyri-hökumət təşkilatlarının bu sahədəki fəaliyyəti demək olar ki, çox aşağı səviyyədədir və bunu artırmaq lazımdır. El qınağı hər zaman bizdə məhkəmədən belə güclü bir, belə deyək, əsası olan və eyni zaman təsiri olan bir institut olubdur. İndi el qınağı həmən dediyimiz ictimai qınaqdır. Hər şeyi öz adı ilə çağırsaq, məncə el qınağı da dəqiq olub və o problemi yerindəcə həll edə bilər. Görüşərik.